أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم. Müşrikler küfür ettiklerini bildikleri halda onlara Allah'ın mescidlerini abadlaştırmak yaramaz. Onların əməlləri puça çıxmışdır. Onlar odda əbədi qalacaqlar. Heç vaxt orada namaz qılma. İlk gündən təqva üzərində qurulmuş məscid, əlbəttə içində namaz qılmağın üçün daha layiqdir. Orada təmizlənməyi sevən kişilər vardır. Allah da təmizlənənləri sevir.